Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizə Xırdalanda, Heydər Parkının yanında tam mərkəzdə çox gözəl bir təmirli mənzilimiz çıxıb satışa. Mənzilimiz deməli 16 mərtəbəli, qazlı, liftli, kubcalı binanın 6-cı mərtəbəsində yerləşir. İlk öncə mən başlayıram çəkilişə evimizin giriş hissəsindən. Və nəzərinizə çatdırım ki, əgər sizə dövlət tərəfindən ipoteka ayrılıbsa, siz bu mənzili əldə edə bilərsiniz. Evimizin giriş qapısıdır. 3 otaqdan ibarətdir, 100 kvadratdır ümumi sahəsi. Çox gözəl dizaynla təmir edilib. İlk öncə təqdimata sanitar qovşağından başlayıram. Evimizin sanitar qovşağıdır. Olduqca genişdir. Qarşıda evimizin qonaq otağıdır. Gördüyünüz kimi qonaq otağı da çox gözəl dizaynla təmir edilib, zövqlə yığılıb, olduqca genişdir. Siz bu mənzili bir daha xatırladıram, dövlət tərəfindən əgər sizə ipoteka ayrılıbsa, hər hansı bir məbləğ ayrılıbsa, əldə edə bilərsiniz. İpoteka yararlıdır, kubcası hazır əldədir. Binamızın həyətidir, gördüyünüz kimi. Mən sizi digər otaqlarda çəkib tanış edəcəm. Deməli, bu evimizin uşaq yataq otağıdır. Bu otaq da olduqca genişdir. Dəyərli izləyicilər, 100 kvadratdan ibarətdir. Ümumi sahəsi evimizin kubcalıdır. Kubcası hazır əldədir. İpotekaya yararlıdır. Satış qiyməti 122.000 manatdır. Start qiymətdə, real alıcı olarsa qiymətdə endirim olacaq. Evimizin mətbəxidir. Gördüyünüz kimi, mətbəx olduqca genişdir. Mətbəxi çəkib təqdim edirəm sizə. Çox geniş bir mətbəxi var. Çox idealdır təmir olunur. Mətbəxdən balkona çıxışdır. Evimizin balkonudur. Qazı, suyu, işığı, binada 2 sürətli lift var. Və mən sizə digər yataq otağını çəkib təqdim edəcəm. Baxın, görürsünüz, bu yataq otağı da çox genişdir. Ümumiyyətcə otaqlar genişdir. Binamızın yerləşmə yeri çox gözəl yerdə yerləşir. Xırdalanın tam mərkəzində, Heydər Parkının yanında musiqi məktəbinin qarşısındadır. Çox gözəl dizaynla təmir olunmuş bir mənzildir. Mənzilimiz deməli 100 kvadratdan ibarətdir. Bir daha xatırladıram, satış qiyməti 122.000 manatdır. Hazır ipotekaya yararlıdır. Yəni dövlət tərəfindən sizə ipoteka ayrılıbsa, bu mənzili əldə edə bilərsiniz. Dəyərli izləyicilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakını satmaq istəyirsə bizimlə əlaqə saxlaya bilərsiniz. Tez zaman çəkib satışın nail olarıq. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Təşəkkür edirik.